Salam dəyərli izləyicilərim. Bugün sizə Zaqatda 307 nömrəli məktəbin yaxınlığında ümumi 2 sot torpağın içində yerləşən 3 otaqlı bu gözəl mənzili sizə təqdim edirəm. Əzizlərim, bura evimizin qonaq otağıdır. Bura yataq otağıdır. Burada yenə bir yataq otağı. Bura bizim mətbəximiz. Burada da sanuzel. Əzizlər, evimizin qiyməti 48.500 manatdır. Yasəmən öldürəcək, hamıya 49-a verib. Mən yendirdim. Səhəti bələdiyə, səhətdə əzizlərim. Əzizləyəcəyim, evdə qapı qoyulmuşdur. Çünki qapı, evdə köhnə ev idi. Yəni, satır deyə, yəni, yaşanmış evdə, köhnə ev deyəndə. Yəni, çox da yaşanmış ev idi. Satırdı deyə, ona görə aboyların mən məsləhətlərim ki, aboyların qapılarını dəyiş. İndi hamısı son model qoy, keyfiyyətli evdə əzizlərim. Bu qiymət də çox əladır ki, masallah xeyrini versin.